İyunun 7-sində BİP Azərbaycan şirkətinin dəstəyi və Milli Paralimpiya Komitəsinin təşkilatçılığı ilə Göygöl şəhərində Azərbaycan Xalq Cümhuriyyətinin 110 illiyinə həsr olunan Uşaq Paralimpiya İdman Festivalına start verilib. Festivala Gürcüstandan və Respublikamızın Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Yevlax şəhərlərindən, Şəmkir, Şəki, Şamaxı, Ağdaş, Ucar və Axsafa rayonlarından sağlamlıq imkanları məhdud 110 uşaq qoşulub. Əvvəlcə Azərbaycan və Gürcüstanın dövlətimləri səsləndirilib. Tədbir açan Milli Paralimpiya Komitəsinin Prezidenti İlqar Rəhimov son illər Respublikamızda idmanın bütün sahələrində olduğu kimi Paralimpiya sahəsində də beynəlxalq səviyyədə uğurlar qazandığını diqqətə çatdırıb. Azərbaycan Milli Paralimpiya Komitəsinin nəzdində Uşaq Paralimpiya Komitəsinin beynəlxalq təcrübədə ilk dəfə olaraq 2013-cü ildə yaradıldığını qeyd edən İlqar Rəhimov deyib ki, komitənin yaradılmasından məqsəd sağlamlıq imkanları məhdud uşaqların idmana cəlb olunması yolu ilə idmançıların hazırlanması və onların abilitasiya və reabilitasiya yolu ilə cəmiyyətə inteqrasiya olunmalarına dəstək verməkdir. Respublika üzrə Uşaq Paralimpiya İdman oyunlarını 2015-ci ildən başlayaraq hər il keçirdiyini xatırladan İlqar Rəhimov bildirib ki, bu festivalda idmançılar judo, üzgüçülük, boçya, qolbol, stolüstü, tenis, taekwondo, əlil arabasında idman rəqsi və powerlifting paralimpiya idman növləri üzrə mübarizə aparacaqlar. BİP Azərbaycan şirkətinin vitse-prezidenti Bəxtiyar Aslanbəyli şirkətin həyata keçirdiyi sosial layihələrdən danışıb. O, şirkətin bu cür festivala dəstək verdiyinə görə qürur duyduğunu deyib. Göygöl rayon icra hakimiyyətinin başçısı Arif Seyidov bu cür festivalların idman yarışından daha çox dostluq bayramı olduğunu vurğulayıb. Sonra idmançıların paradı keçirilib və bütün idman növləri üzrə final yarışlarına start verilib. Sonda festivalın qaliblərinə BİP Azərbaycan şirkəti və Milli Paralimpiya Komitəsi tərəfindən medal və kuboklar təqdim olub, çempionlara isə Azərcel Telekom MMC tərəfindən mükafatlar verilib. Cabir Məmmədov, İlham Məmməzadə, Səs TV, Göygöl.